Respublikanın bir çox rayonlarını yağan qar həm rayonlarda, xüsusən dağlıq ərazilərdə nəqliyyatın hərəkətində problemlər yaradıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan verilən məlumata görə, Gədəbəy rayonu istiqamətində hərəkətdə olan qoşqulu yük maşını yolların buz bağlaması nəticəsində hərəkət qabiliyyətini itirərək yolda qalıb. Dərhal ərazidə xidmət aparan Gədəbəy rayon polis şöbəsinin Dövlət Yol Polis bölməsinin əməkdaşları hadisə yerinə gələrək müəyyən tədbirlər həyata keçirib. Yol polis xidməti əməkdaşlarının gördüyü təhlükəsizlik tədbirləri nəticəsində yolun müəyyən bir hissəsi bir müddətlik hərəkətə bağlanıb. Asfalt örtüyün qardan təmizlənməsi üçün müəyyən işlər görülüb. Nəticədə yük maşını hərəkətini bərpa edərək yoluna davam edib.